Nə gördük ki, səni çəkdirdi bunlar? Bu, bəlkə deyirsən indi yaxşılıqlar, amma göstərmirsən. Yox, hər şey qədərində gözəldir, Toy. Qədəri ki, artıq çox-çox eləyəndə ifrat dərəcəsinə gəlib çıxır. Qıraqdan bizim insanlar 5 barmağı bal eləyib, belə nə eləsən də deyirlər ki, biri zəhərdir. Ona görə də, qardaş, biz elə lazım olan yerdə insanlar birlik yaratdıq, çıxdıq ortaya, işimizi gördük, çəkildik yurdumuza, yuvamıza, sakitçilik hər şeydən gözəldir. Nə qədər ortalıqda çox görsənirsən, nə qədər yaxşı işlərindən çox görsənirsən, bir o qədər də problemlərin çox olur. Kəmi küstürmü, düzündürəm? Əlbəttə, əlbəttə. Nə küstürdü səni? O başqa məsələləri qoyaq kənara. Yardım söhbətləri gələndə irgənirəm. Çox irgənirəm. O qədər insanı irgəndirirlər, o qədər incidirlər. Ona görə ən gözəli elə vaxtında qırağa çəkilmək idi. Valla ən yaxşısı budur, sakitçilik. İdmanımı edirəm, övladımla məşğulam. Amma indi bir kəsib gəlir qapı döyürmü fitness salonda? Yox. Demək olar ki, məni çox vaxt görmürlər, tapmırlar da, orada olmuram çox vaxt. Yəni, tamamilə hər şeydən çəkilmişəm qırağa. İndi kasıba da deyir, qurban olun, barısına da toyda deyir. Kasıbın da qadasını alın. Kasıbın da qadasını alın.